Qədir gecəsi nə vaxtdır? Sevimli Peyğəmbərimiz Allahın ona salamı olsun, bir hədisdə belə buyurur. Qədir gecəsini Ramazanın son 10 günü içində axtarın. Başqa bir hədisdə isə Qədir gecəsini Ramazanın son 10 günündəki tək gecələrdə axtarın demişdir. Hər iki hədisi Buxari rəvayət etmişdir. Qədir gecəsi hansı əməllər olunur? Qədir gecəsində Ramazan ayının digər günlərində edilən əməllər edilir. Sadəcə olaraq Qədir gecəsində daha çox ibadət etmək lazımdır. Hədisdə sevimli Peyğəmbərimiz Allahın ona salamı olsun belə buyurur. Kim Qədir gecəsini imanla və savabını Allahdan umaraq ibadətlə keçirərsə, keçmiş günahları bağışlar. Hədisi Buxari rəvayət etmişdir. Müsəlman Ramazan ayının digər gecələrindən fərqli olaraq bu gecəni daha çox ibadətdə keçirməlidir. Əslində, bütün Ramazan ayını ibadətdə keçirmək lazımdır. Hədisdə həmçinin sevimli Peyğəmbərimiz Allahın ona salamı olsun belə buyurur. Kim Ramazan ayını imanla və savabını Allahdan umaraq ibadətdə keçirərsə, keçmiş günahları bağışlanar. Hədisi Buxari və Müslim rəvayət etmişlər. Müsəlman həm ümumi Ramazan ayında, həm də Qədir gecəsində daha çox ibadət etməyə çalışmalıdır. Bu, onun üçün əlavə xeyirdir. Bu gecədə həmçinin çox dua etmək lazımdır, çünki bu gecə dua qəbul olan gecədir. Ona görə də müsəlman Qədir gecəsi hesab etdiyi məqamda çox dua etməlidir. Ayşə, Allah ondan razı olsun, Peyğəmbərə, Allahın ona salamı olsun deyir. Əgər Qədir gecəsinə təsadüf etsəm, hansı duanı edim? Peyğəmbər, Allahın ona salamı olsun dedi. Bu duanı oxu. Allahummə innəkə afuvvun tuhibbul afva fa'fu anni. Tərcüməsi, Allahım, sən çox bağışlayansan, bağışlamağı sevirsən, məni də bağışla. Hədisi Tirmizi rəvayət etmişdir. İnsan bu gecə çox dua etməli, əlaxsus bu duanı çox deməlidir. Həm ümumi dua etməli, həm də Peyğəmbərin Allahın ona salamı olsun. Müminlərin anası Ayşəyə Allah ondan razı olsun tövsiyə etdiyi duanı etməlidir. Bu tövsiyə ümmətin digər fərdlərinə də aiddir. Bu gecə həm namaz, həm dua, həm ibadət gecəsidir. Qədir gecəsi min aydan xeyirlidir, necə ki Quran-ı Kərimdə Qədir surəsi 3-cü ayədə buyurulub. Bu gecədə edilən əməl min ayda edilən əməldən daha üstündür. Bu isə Allahın müvəffəq etdiyi kimsələr üçün böyük üstünlükdür. Bəs bu gecə nə zaman başlayır? Gecə günəşin batması ilə başlayır, sübh namazının vaxtı girənə qədər davam edir. Ümumiyyətlə, şəriətdə gecə məhfumu günəşin batmasından sübh namazının vaxtı girənə qədər olan vaxtı əhatə edir. Uca Allah bizləri bu Qədir gecəsini haqqı ilə keçirməyi nəsib etsin.